Qax rayonunun Süskənd kəndində 7 avtomobilin toqquşması ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə zamanı xoşbəxtlikdən ölən olmasa da avtomobillərə ciddi ziyan dəyib, xəsarət alan var. 31 yaşlı Sumqayıt şəhər sakini Ceyhun Zeynalovun idarə etdiyi yük avtomobili hərəkətdə olan digər yük və minik avtomobilləri ilə toqquşub. Nəticədə 6 avtomobilə ziyan dəyib. Yük avtomobili isə yoldan çıxaraq meşəli əraziyə aşıb. Yük maşınında sıxılmış vəziyyətdə qalan sürücünü çıxarmaq üçün Əraziyyə Fövqəladə Hallar Nazirliyinin Zaqatala rayon dövlət yanğından mühafizə hissəsinin yanğın söndürən xilas ediciləri cəlb edilib. Yük maşınında sıxılmış vəziyyətdə qalan sürücü xilas edicilər tərəfindən çıxarılaraq aidiyyatı üzrə hadisə yerinə çağırılmış təcili yardım briqadasına təhvil verilib. Qax rayon mərkəzi xəstəxanasının cərrahiyyə şöbəsinə yerləşdirilən Ceyhun Zeynalova sol büt sümüyünün sınığı diaqnozu qoyulub. Faktla bağlı Qax rayon polis şöbəsində araşdırma aparılır.